Xalq artisti Murad Dadaşov Xəzər TV MMC-yə yeni baş direktor təyin olundu. Murad Dadaşovu kollektivə Sokarın kadr, rejim və informasiya texnologiyaları üzrə vitse-prezidenti Xaliq Məmmədov təqdim edib. Xaliq Məmmədov bildirib ki, Xəzər TV MMC-nin təsis paylarının Sokar Media İctimai Birliyi tərəfindən alınması barədə sənəd imzalanıb, bununla da Xəzər TV MMC Sokar Media'nın tərkibinə keçib. Ölkədə böyük nüfuzu olan Azərbaycanın xalq artisti, aktyor, prodüser, QVN Bakılı olanlar komandasının üzvü, 20-ci əsrin çempionu. Titulları çoxdur Murad bəyən və Murad Dadaşovu biz məsələt gördük ki, sizin televiziyaya rəhbərliyə eləməyə təyin edir. Xəzər TV MMC-nin yeni baş direktoru Murad Dadaşov isə çıxışında bildirib ki, Xəzər televiziyasının uğurlarının daha da artırılması üçün kollektivlə birlikdə bütün səylər ortaya qoyulacaq. Hamımız başa düşürük ki, medianın inkişafında, medianın qurulmasında, auditoriya qazanmaqda sərhəd yoxdur. Amma mən bugün də onu bildirmək istəyirəm ki, burada oturan tanınmış simalar var, kadr arxasında işləyən insanlar var. Kifayət qədər böyük uğur qazanıblar, müəyyən bir uğurları əldə ediblər. Bugün Xəzər telekanalının öz auditoriyası var. Sonra Murad Dadaşov bundan sonraki işlərdə işin səmərəlliyini artırmaq üçün kollektivə öz tövsiyələrini verir.